Salam dostlar, her vaktiniz hayırlı olsun. Bugün sizinle Çınar Yarımlarının Azerbaycan Düzü Yarpak Testlerine bakırım. Mövzumuz Sami Sesler. Salam dostlar, bu günün sualına bakıram. Bir hansı doğru deyin, deyirəm variantı. Deyin niyə? Çünki burada xının çabaşlığı q deyil. Ona görə birincisi iki olacaq. Sının çabaşlığı... Bəli, kızın kar qarşılığı x deyil. Nədir bəs? X. Kızın qının kar qarşılığı xdır. Digəri. Sonra isi, isi ilə sının dindirici qarşılığı x deyil. X, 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 x. Xdır, bəli. Bəli, səhvlərimiz 2 və 3. Mənə bu deyil. Sağ dostlar, ikinci sualından baxıram. Deyir ki, hansı fikirlə doğrudur? Gəl, məxəl. Sami səslər kar və ya cigisi olur. Bəli, bu düzdür. Rı samitinin kar qarşılığı qırdır. Pes. Biz qırını bilirdik ki, qırdır, kar qarşılığı. Ona görə bir şəhdir. Qırını kar qarşılığı. Rı və rı samitlərinin kar qarşılığı yoxdur. Rı'nın özü ilə kar da, aslanım. Rı'nın cigisi qarşılığı yoxdur. Rı'nın sanki kar qarşılığı yoxdur. Samitlərdən təşkil olunmuşdur. Davam. Burada tüflət var. Sağ olun. Sağ dostlar, 5-ci sualına baxıram. Deyək ki, 1-ci sözün son samiti ilə 2-ci sözün ilk samitinin qarşılıq təşkil etmədiyi sözdə cütü hansıdır? Bizdən bunlardan bunu soruşmur. O son hərflərindən baş hərfləri soruşur. Bunları. Bax, 1-ci sözün son hərfi ilə 2-ci sözün başlanıcı hərfini soruşur. Gəl bu. Tı hərfinin cingiltini qarşılığı düzdür. Ona görə bu düzdür. Amma bizdən səhvini soruşuyor. Ona görə aslan var, əlbəttir. Cəy
Dostlar, tamam,
santimin çay qarışığı ilə başlayır. İndi görə hansı zı hərfi? Z-nin qarışığı nədir? S. S ilə başlayır. Deməli, birinci şərtlə başlayan söz var, ona görə aslanın üzərinə baş çəkirsən. Çünki bizə deyir ki, bu şərtlərdən geridə qalan. Aşağıdakı 4 sözdən biri buradakı bu 4 şərtə uyğun deyil. Deyir sözləri 3-ün santilə cingiltir santilərdir. Gəlin, baxaq. Hamısı cingiltir olan hansıdır? Mənim. Aha, o variant getdi. İndi 3-cü şərtə bax. Deyir santilinin kar qarşılığı ilə bitir. Nədir kar qarşılığı? T. T. Mənim T burada tırdır, bu da getdi. Ayıs. Sözdəki bütün santilərin qarşılığı yoxdur. Baxıyorum, hansı sözü? Bütün suallara baxıb öyrənəcəksən ki, Ceyran variantındakı müəllim sözünü heç birində kar qarşılığı yoxdur. Ama olsa biz Ceyran variantını silmişik. Yerdə qalan variant hansı olur? Bu. Salam dostlar, bugün 11-ci suallarla baxacağım. Burada deyir ki, şəkildəki sözün sami tərkibi ilə qarşılıq təşkil edən samitlər hansılardır? Birinci aslan variantına baxdı. Yox, birinci variantlara baxmışdı. Birinci bu nədir? Kitab. İndi kömək eləyə Kazılan. Kının qarşılığı nədir? Kü. Kının qarşılığı nədir? Kü. Kü hansı variantdadır? Ya A olacaq, ya D olacaq. O da sabitlər baxır. Tının qarşılığı nədir? D. D haradadır? Sınırdadır. Çaşdırırlar, bax. Kü, D, Kü, D. Diqqətli ol. Bunun qarşılığı nədir? Sağ olun. Necə?